belə bir sistem vurublar ki burada. Talancılıq sistemi, xarici dövlətlərin burada işğal ordusu. Və bunların adı işğal ordusu. O Troya atı elə belə demirlər. Troya atı da işğal ordusunun bir planıydı. Bunu Ovqat.com saytının baş redaktoru Yazar Heydər Oğuz Kanal 13-ə müsahibəsində 5-ci kanunun ölkənin talaması ilə bağlı danışarkən söyləyib. Ümumiyyətlə, mən bir şey deyim. Bu 5-ci kanunu mən həmişə müqayisə edirəm xarici dövlətlərin işğal orduları ilə. Bilirsiniz, o vaxtlar o qadim dövrlərdə, orta əsrlərdə belə bir ənənə vardı. Gedirdim bir yerə, işğal edirdim və sənin 3 günlük və yaxud 3 aylıq, indi əsasən 3 günlükdür. 3 günlük talamaq hüququn vardı. Bütün əsgərlərə ixtiyar verirdilər. O əsgərlər işğallədikləri yerlərdə nə qədər əllərinə nə keçdi, belə sömürürdülər. Sömürürdülər, götürdülər barları öz məmləkətlərinə. Ondan sonra ona bir vali qoyurdular. O vali də hər ay bunlardan tövcü yığırdı, aparırdı, verirdi xarici dövlətlərə. Bu günləri biz baxsaq, bu korrupsiyonlar məmurların əməllərinə eyni ilə o proses davam edir. Özdə onlar üç gün edirdilər. Məsələ, deyək ki, Monqollar gəlmişdi buranı alanda, deyək ki, 3 gün. Və yaxud, məsələ, İslam ordusu gəlib buranı alanda 3 gün ixtiyar vermişdi. Osmanlı ordusu haranısı alanda 3 gün yəni, möhlət verirdi. 3 gün ərzində nə taladın, taladın. Yəni, buna deyirlər, qənimət haqqı. Bunlar 30 illik talayırlar. 30 illik ölkəni talayırlar. Ondan da əvvəl SSR dövrünə qədər talayırlar, gözlərinə girsin. Yaxşı, bu müstəqillik dövrüdür. Sən məndən talayırsan. Məndən talayırsan, hara aparsan, verirsən, Rusa verirsən. Aparsan Avropada özü və lüks evlər tikirsən. Heydər Oğuz vurğulayıb ki, burada talanan pulları burada investisiya qoymurlar. Burada bir dənə də çayxana açmırlar. Aparıb Avropada açırlar. Avropada böyük yerlər açırlar. Onu da öz adlarını aça bilmirlər. Otağın adını açırlar. 51% onun adına, 49% da bunların adına olur. Ona görə burada açmırlar ki, bilirlər bu vurulacaq, mülkləri də əlindən alınacaq. Özlərindən bələtdilər, görür, o hamının evin yıxa-yıxa gəlib, əllərindən alıblar sərvəti, özlərindən bir mülk, bir səltənət qurublar. Bilirlər ki, burada qurulacaq, sabahlar bu vurulanda bunun da əlindən alacaqlar. Yəni, elə bir sistem qurublar ki, burada. Talancılıq sistemi, xarici dövlətlərin burada işğal ordusu və bunların adı işğal ordusu. O Troya atı elə belə demirlər. O Troya atı da işğal ordusunun bir planıydı. Bunları gətirirlər, qoyurlar bura. Bunlar buranı elə talayırlar ki, sömürürlər, yox eləyirlər. Və sabahlar deyək, bunlar işdən çıxarılırlar. Bunların da buradakı mülkiyyətlərin hamısının əlindən alacaqlar. Amma xaricdakı mülkiyyətləri daha çox əminəmanlıqdadır. Amma o da yanlışdır.